Salam əzizim, bu gün səninlə birlikdə qadın enerjisi ilə bağlı, dişlə ninə bağlı xüsusi hişləmələr edəcəyik. Meditasiya müddətində hişləməyimiz olacaq və mən hər dəfə təkrarladıqdan sonra bəli deməyiniz kifayətdir. Gözlərimizi yumuruq. Rahat bir yerə keçirik, ilk öncə uzuna bilərik, otura bilərik. Necə rahatca hiss edirəm? gözünüzü yumursuz. Zaten gözünüzü yumduğunuz anda transa düşürsüz. Və indi bədənizi boş buraxırsınız. Gözləriniz yumuldu. Avuç içlərinizi göyə baxacaq şəkildə istədiyiniz yerə əlinizi qoya bilərsiniz. Və bədəninizin hər bir hissəsinin rahatladığını hiss edirsiniz ayaqlarınız, qarnınız, diziniz, qarın boşluğunuz, qarnınız pambıq kimi olmağa başlayır. Sinəniz, döş qəfəsiniz, boğazınız, beliniz, qollarınız tamamilə rahatdır, boşalırsınız. Çiyinləriniz, çin çinlərinizdəki bütün həyəcandan azad olursunuz üzünüz, qaşınız, kipləyiniz, bütün bədəniniz rahatlayır. Boş buraxın hamsını. Və dərin bir nəfəs alırıq. Nəfəsimizi veririk. Bir daha dərin nəfəs alıb nəfəsimizi buraxırıq. Və ürəyimizin mərkəzində bir enerji kürəsi olduğunu hiss edirik, canlandırırıq. Və bu enerji kürəsini ürəyimizin mərkəzindən çıxarırıq ayaqlarımızdan çıxaraq dünyanın mərkəzinə, yəni dünyanın maqmaq qatına qədər əlməyə başlayır. Ayaqlarınızın altından çıxır və dünyanın mərkəzinə qədər axmağa başlayır. Və indi dünyanın mərkəzindən saf və bəyaz bir enerjilükəsi ayaqlarınızın altından bədəninizə daxil olur. Və bütün çakralarınızı onur sütumuz boyunca tarazlayaraq Hal-ancə qədər güclüdür. Hal-hazırda bu güc kö, kök chakrağınızdadır. Burdur bütün diqqətinizi kök chakrağınıza verin. Həmin nahiyədə daha da gücləndiyini hiss edin. Sakral chakrağınıza keçir. Solar plexus chakrağınıza keçir, mədə chakrağınıza. Qəlb chakrağınıza keçir. Boğaz chakrağınıza keçir. 3-cü göz chakrağınıza keçir taç çakranıza keçir. Və taç çakranızda bir enerji kürəsi yaranır, bir yer yaranır. Və öz kürümüzlə həmin bu kürənin içərisinə daxil olursunuz. Və güsəlməyə başlayırsınız bu kürə ilə birlikdə. Dünyanı keçirsiniz. Qızılı rəngli Mərəhəllər qalasını keçirsiniz. Ağ ışıqların arasından keçirsiniz. Qeyqoşağın rənglərindən keçirsiniz, bədəninizin rəngləndiyini hiss edirsiniz. Biraz daha yüksəlirsiniz, bəncəlan arasından. Cəhrayı rəngli, jelə qvamlı, yapışqan bir hissədən keçirsiniz. Bu, kainatın yasaları idi. Keçdiniz. Daha düşməyə da başlayırsınız. Bey aşağıdan keçirsiniz və qarşınızda bir pəncərə var. Həmin bu pəncərədən isə daxil olursunuz. Bəyaz bir pəncərədir. Bura tamamilə bəyazdır və güvəndir. Bura yaradan Allahın qatıdır. Və dəncə doğru gələn ağ işıqları hiss eləyin. Bədəninizə bəyaz işıqlar gəlməyə başlayır və bunu bədəninizə daxil olmasının icazə verin bədəniniz kainatın bir parçası olduğunu, yaradanın, Allahın bir parçası olduğunuzu hiss edirsiniz və tamamilə özünüzü boş buraxırsınız. Yüklədiyiniz bütün işlərə bəli deməyiniz, təkrarladıqdan sonra yetərlidir. İstənilən bir qız övlad olduğumu bilirəm. Bəli deyirsiniz. Hamsından sonra. Həyəcanla, gözəllənlə bir qız övlad olmanın necə bir hiss olduğunu bilirəm. Mən aləmə xoşbəxtlik gətirən bir qız övladıyəm. Mən qadınam. Qadın olmanın necə bir his olduğunu bilirəm. Qadınlığımı tamamilə qəbul etməyi bilirəm. Qadınlığımı tamamilə qəbul etməyin necə bir his olduğunu bilirəm. Qadınlığımı rədd etmədən yaşamanın necə bir his olduğunu bilirəm. Mən həm qadın, həm də gözəl ola bilərəm. Mən qadın ola bilərəm, sevlərəm, görünərəm və qəbul edilərəm. Bu bədəndə güvəndə olmanın necə bir hiss olduğunu bilirəm. Bədənimdəki bütün hüceyrələr sağlamdır. Bu bədəndə rahat və özündən əminəm. Bədənimdəki hər hüceyrə mükəmməl, əksiksiz və bütündür. Özümü olduğum kimi qəbul edirəm. Bədənim olduğu halıyla mükəmməldir. Bəli dəyişsəm-səm də mən bədənimlə barış içərisindeyim. Bədənimin ehtiyatsızlarını diqqətlə dinləməyi bilirəm. olduğum hallımla mükəmmələm. Görünüşüm daxil. Özümü tamamilə sevirəm. Bütün bu hisləri yenə sizə yükləndiyini hiss eləyin. Bədəninizə bu hislərin yükləndiyini hiss eləyin. Sevginin bədənimin hər yerini doldurmasına icazə verməyi bilirəm. <coughs> Bu ilahi qadın bədəndə yaşadığım üçün minnətdaram. Bədənimin nazif qalmasını necə bir hiss olduğunu bilirəm. Bədənim möhtəşəm bir hədiyyədir və ona sevgi və nəzakətlə davranmağı bilirəm. Bədənim mənim məsuliyyətimdir və özüm üçün ən yaxşı olanı etməyi bilirəm. Buna icazəliyəm. Mənim bədənim olduğu halda mükəmməldir. İlahı ilahi qadın bədənində yaşamağı sevirəm. Qadınlığı və zəkayı gözəlliklə birləşdirməyi bilirəm. Möhtəşəm qadın bədənimlə dünyaya sevgi dolu diqqət yaymasını bilirəm. İtsel diçliyimin çalışmasına icazə verməyi bilirəm. bədənimin yaşadığı bütün döngüləri təqdir etməyi bilirəm. Qadın olmaq kainatın mənə verdiyi ən böyük hədiyyədir. Cinsəlliyimi yaşamağa icazəli olduğumu bilməyin necə bir hiss olduğunu bilirəm. Sağlam bir cinsə hələ sahib olmamın necə bir hiss olduğunu bilirəm. bu dünyada bilge və gözəl qadına mən çəkdici bir qadınam mən cazibədar bir qadınam mən özümə heyranam mən özümə heyranam bədənim, gözəlliyi və dişilliyi, yəni bir çiçəkdir. Mənim mahiyyətim qadın olmaqdır. İçimdəki dişil, qadın enerjisini görməyi bilirəm. Daxilimdəki dişil enerjisini necə oyandıracağımı bilirəm. Mən alıb qəbul etməyi bilirəm. Bunu icazəliyəm. Necə alıb qəbul edəcəyimi bilirəm. Digərlərindən diqqəti, sevgini, qayğını almağın necə bir hiss olduğunu bilirəm. Möhtəşəm, iç özümü görməyi bilirəm. harıldayan bir qadın olmanın necə bir hiss olduğunu bilirəm. Zənginlik, vəfa, bolluq, şans və xoşbəxtlik çəkən bir qadın olmanın necə bir hiss olduğunu bilirəm. Məni xoşbəxt edən, mənə şans və xoşbəxtlik verən dünyada şamaga layiq olduğumu bilirəm. Dünyamda istədiyim hər şeyə sahib olmağa layiqəm. Həyatım rəfah və bolluqla doludur. Həyatım möhtəşəmdir. Həyatım sevgi ilə doludur. Sevgi özümlə başlayar. Bütün bədənim gənc və gözəldir. Mən gözələm. Gözəl olmanın necə bir hiss olduğunu bilirəm. Bəyənilən bir qadın olmanın necə bir hiss olduğunu bilirəm. Tərcih edilən, əl üstünə tutulan bir qadın olmanın necə bir hiss olduğunu bilirəm. gözlərim daim sevinç çaçar. Dişil orqanlarım canlıq və sağlamlıqla doludur. Ruhum saf və sevgi doludur. Zehnim sakit və rahatdır. Üzüm gülcüklərlə doludur. Üzümü güldürəcək insanları həyatıma cəlb etməliyəm. Necə bir şeysə olduğunu bilirəm. Arzulanan qadın olmanın necə bir şeysə olduğunu bilirəm. Mən arzulanan qadınam. Özümü sevməyə icazəliyəm. Bu dünyada özümü xoşbəxt etməyə icazəm var. Özümün və sevdiklərim üçün eşsiz, bənzərsiz bir qadın olduğumu bilirəm. Xoşbəxtlik hər zaman mənimlə. Bir qadın olaraq öz gücümün fərqində olmağı bilirəm. Sahib olduğum hər şeydən, zövq aldığım hər şeydən bilirəm, zövq almağı bilirəm. Mən sevinç gətirən bir qadınam. Mən özünü sevən və dəyər verən bir qadınam. Mən qadınları sevirəm və dəstəkləyirəm. Mən həyatımdan tamamilə məmnunam. Sevgini yaymağı bilirəm. Sevgini yeyməyin, necə bir şeysə olduğunu bilirəm. Mən qadın olmağı sevirəm və bilirəm. Burada və anda olmaqdan özəl qalıram. Həyatımı sevgi ilə doldurmağı bilirəm. Həyatımın hər anını sevgi, bolluq və xoşbəxtliklə keçirməyi bilirəm. Həyatı əvəzsiz bir hədiyyə olaraq görməyi bilirəm. Yaxşılığımı və möhtəşəmliyimi hiss etməyi bilirəm. Mən güvəndeyim. Ətrafımda hər şey yolunda. Mən sevgi və hörmətə layiqəm. Yaradandan aldığım qadınlığı tam olaraq ortaya çıxarmamdan necə bir hiss olduğumu bilirəm. Ruhsal fərqindəliyim hər zaman güclüdür. Mənim güclü bir mənəvi bağım var. bütün həyatla baxmağı, hiss etməyi bilirəm. bilgəlik yolunu izləməyi bilirəm. çevrəmdəki hər şeylə tam bir uyum içərisində yaşamanın necə bir hiss olduğunu bilirəm. özümü evrənsərin minnətdarlığı nesin açmağı bilirəm. Yaradanın məni dəstəklədiyini bilirəm. Həyat hər durumda məni dəstəkləyir. Ətrafımdakı yaşamı sakit və huzurlu şəkildə müşahidə etməyin necə bir hiss olduğunu bilirəm. Yaradanın, Allahın sevgisini qəlbimdə hiss etməyin necə bir hiss olduğunu bilirəm. Yaradan və ilahi güclər mən hər zaman rəhbəylik edir. Qoruyucu mələyim mən hər zaman qoruyar. Mən hər zaman yaradan tərəfindən qorunuram. Yaradan və həyat məni sevir. Sevilən qadın olmanın necə bir hiss olduğunu bilirəm. Hara da oluramsa olum, mən sakitəm. Həyatın özü hər zaman daxilimdədir. Kəsmişi zəhmətsizcə boş verməyi bilirəm. Həyata, axşa tamamilə güvənməyi bilirəm. Bütün kəsmiş acılar və xeyal qırılmaları ilə əlaqəli bütün dərsləri tamamladım və bitdi. Özüm daxil hər kəsə bağışlamanın necə bir hiss olduğunu bilirəm. Bağışlamanın yaradan perspektivini bilirəm. Sevmənlərin yaradan perspektivini bilirəm. Şərtsiz şəkildə sevilməyin yaradan perspektivini bilirəm. Mənə bu gözəl bədəni bəxş edən Yaradana huzur, sevgi və şükran duyğusuyla bağlı olmağı bilirəm. Mən indi azadam. Kəsmişimin bir parçası olan hər kəs azaddır. Mən məni gözləyən həyata doğru irəliləməyə hazıram. Həyatın içində güvənlə, huzurla, sükunətlə irəliləməyin necə bir hiss olduğunu bilirəm. Eşk və sevgi indi sonsuzadək mənimlə. Bu anın xoşbəxtliyini yaşamağın necə bir hiss olduğunu bilirəm. Hər gün məni sevinçlə və enerji ilə enerji ilə dolduran situasiyaları, durumları özümə çəkməmliyəm. Necə bir hiss olduğunu bilirəm. Həyatımdakı bütün nemətlərin fəlgindeyim. Həyatımdakı bütün nemətlər mənə sevinç verir. Bütün dünya mənim gərsək xoşbəxtliyimə layiqdir. Hər gün, hər şəkildə xoşbəxt və daha da xoşbəxt oluram. Bu gün ən möhtəşəm günü keçirmək üçün ehtiyacım olan bütün sevgi, pozitiv enerji sahibəm. Pozitiv enerji bədənimin qidalandırar və başqalarına sevinç ayırmağıma kömək edər. Getdiyim hər yerdə sevinç və xoşbəxtlik çəkirəm özümə. və ayiram. Zehnim və bədənim kainatla tamamilə uyum içərisindədir. Dünya mənim üçün sonsuz fürsətlərlə doludur. Həyatımda hər şey yolunda. Əril və dişil enerjimin balanslaşmasının necə bir hiss olduğunu bilirəm. Sağ məsul beynimin tarazlanmasının necə bir hiss olduğunu bilirəm. Bədənimdə artıq mənə xidmət etməyən bütün qırğınlıq, əsəb, kədər, aqressiya, nifrət, bütün neqativ duyğuların yaradıcımla göndərilib şəfalandırılmasının necə bir hiss olduğunu bilirəm. Mən artıq bütün bu neqativ hisslərdən azadam. Sevgisizsənsə olmağın necə bir hiss olduğunu bilirəm qarşı cinsdən həddiyələ öz məlumatını çəkməyə necə bir hiss olduğunu bilirəm. Bütün bu hisslər, hisslərinə, mənə ən çox ən xəyirə şəkildə yüklənməyinə icazə verirəm. Təşəkkür edirəm. Oldu, oldu, oldu.